Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Qarşısında eyvanı da var. Sənədi kupçadır. Həyətə girişdə sol tərəfdə besetkası da var. Ağac və gül əkmək üçün yer də saxlanılıb. Sol tərəfdən evin arxasına və iki tərəfdən də zirzəmisinə keçid var. Evin yerləşmə yeri Sabunçu rayon Məşdağı qəsəbəsi Savalan yaşayış massividir. Məktəbə də çox yaxın məsafədə yerləşir. Həyətə də bir neçə maşın rahatlıqla daxil olur. Sənəd də kupçadır, ipoteka üçün də yararlıdır. Daxil olaq evə. Sağ tərəfdə belə bir eyvanı var. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə qonaq otağı yerləşir. 4-ün 6-ya inşa olunub qonaq otağı. Solda bir otaq. İkinci yataq otağı. Üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Girişdə sağda isə mətbəx yerləşir. Mətbəxdən də eyvana çıxış var. Evin yerləşmə yeri Sabunçu rayon Məşdağı qəsəbəsi Savalan yaşayış massividir. 3 sotda inşa olunub, 4 otaqdan ibarətdir. Sənəd kupçadır, qiymət 98 min manat. Real alıcıya endirim mümkündür.